yorganlı düşükler yere atılmıştı. Yerler toz dumanıydı. Evler biraz kırılmıştı. Bir de kar var, ilk kışa yokuydu. Karanlığıydı. Sonra da ben ses eşitirdim. Papam gelmişti, uzağa almıştı, çöle çatmıştı. Çölde de her şey dağılmıştı. Maşınlar da dağılmıştı, hem de aynalar yok idi. Gece yatmıştı. Bir de işitdim ki, gece saat 3 işlemiş. Partlaş oldu. Duranda gördüm ki, heç nə görsənmir, qapqaranlıqdır, duman, çən. Mən elə gəldi ki, kimsə məni vurdu. Siz demə, barlar uçub, evin barları, başımıza tökülür. Elə yuxulu formada ayılıram, ailə də bilmirəm. Çünki bəddəyi huşumu itirmək dərəcəsindəyəm. Partlaşın səsini eşitdim. Durmaq istəyəndə gördüm, daşlar tökülür. Mən elə bir daşların altında qaldım da. Bizə dedim ki, Allah eləsin, hava yeri qalsın da nəfəs almağa. İndi bilirdim ki, daşlar məni basacaqdı. İstədim, durub gördüm, taxtalar tökülüb, qıçıma, şüşələr tökülüb. Bir əl qoyub qalmaq belə mümkün deyil. Gördüm, divan kreslam elə bir üstümə gəlib. Mən o birisi yan otaqda yatmışdım. Yoldaşımla oğlum yandakı otaqda yatırdılar. Udardan ayıldım ki, yəni qalxdım, düşdüm, yəni elə bil məni qaldırdılar, torpağın altına saldılar. Bir üstümə də otaqda olan şkaflar qırıldı, yəni şkafların kusokları, yəni xırda-xırda kusoklara, 30-40 santı kusoklara kimi bölünür. Səsim çıxmadı ki, elə ən birinci ağlıma gələn oldu ki, yoldaşım uşaq. Gördüm, nəfəsim kəsilir. Bir də gələndə, otağa gələndə gördüm ki, qızım ağlayır, çığırır, özünü itiribdir. Deyirəm, nə olub, deyir, uşaqlar ölübdür. Təzdən qravatın üstünü axtarıram, görürəm, yekə qapıdır, onu götürütürlüyürəm, görürəm, patologdur, krişadır, sonra şeylərdir, şüşələr qırıq-qırıq olub, bütün əyğimi oradan önə gələnə kimi yerdə kəsir. Axır uşağın birini tapmışam, sonra qızımı çıxartmışam. Balacağını tapa bilmirdim. Bu da partlayışdan düşübdü qravatın o böyür tərəfinə. Səsi də çıxmır. Axırı axtarıb tapandan sonra əlimlə belə görmürəm axı. Gördüm sağ salamatdır, tərpənir. Bu qanı görən kimi tez eşiyə çıxartdıq, sağ olsun, camat da kömək elədi, maşına qoydular. Nəvəmi çağırdım, nəvəm də ki, qonşunun barısının böyründə yatır. Orada biraz keçmi dedi, ay nənə, buradayım, qorxma, amma dedi, üstümə o qədər deyir, daş tökülüb, çıxa bilmirəm altından. Ay Allah, mən işə istədim, qalxam, uşağı qaldıram, amma gücüm yoxdur, şey yıxılır. Amma yenə o güc özündə tapdı, 17 yaşı var. Qalxdı bir tər daşların altından çıxdı, məni qaldırdı ki, məni tutdu ki, nənə, sən yıxılma. Partlayış vaxtı mənim uşaqlarımı tullayıb, qırıntıların, dağıntıların altına birinci mərtəbəyə düşmüşdülər. Ancaq yaşayırdılar ikinci mərtəbədə. Partlayışın nə qədər güclü olubsa, onları bütün ailələr üçün hamısı tullayıb aşağı. Qırıntıların içində olubdur, körpə uşağı qızadır. Məndən qabaq nəvə öz atasını çağırdı. Dağıntıların, qırıntıların altından atasını çağırdı ki, bəs mən üçüntünün altındayım. Atası çıxardı bunu. 7-8 dəqiqə keçmədi, MCS uşaqlar gəldi, qaranlıq idi hər yer, heç nə görünmürdü. Elə bir dənə səslərini eşitirdim ki, hardasız da, siz hardasız. Mən də yerimi təxmini deyəndən sonra telefon şığından tapdılar, çıxartdılar məni, sağ olsunlar. Yəni bu binada rəhmətə gedənlər hamısı 3-cü blokun insanlarıdır da, elə bir epicentrə yaxın. Bax, özünüz də görürsünüz də, bütün darma diyardır. Bax, burada məsəl üçün ev var idi, ev yoxdur. Ev çöküftü. Ki
Pencəklə eşiyə çıxanda gördüm, ağzımda bir kişim də qalmayıb. Ya o zərbədən olub yəqin hər şey, hiç özüm bilə bilmirəm, hələ də özümə gələ bilmirdim. Gecə məni balinsiyaya götürdülər, skorpanuşlar apardılar. Baxışım, gözüm, bax görürsün, bu dərəcədə xəsarət aldım. Bizim evin giriş qapısını çərçivədən qopardı, yəni dəmir qapı, çərçivəli zatı qopardı, blokun içinə salmışdı, blokda girişi məhdudlaşdırmışdı. Elə onu iş dedim ki, polislər əllərinlə, ayaqlarla vururlar ki, qapını dağıtsın, yəni salsınlar ki, keçə bilsin. Yıxışqırdılar ki, yəni qorxmayın, biz çatdırdıq, özümüzü yetirdik. Polislər sağ olsunlar, yəni yoldaşımı əllərində götürdülər, çıxartdılar evdən. Vişlərimizi, mebellərimizi görəndə yenə üçün qorxuram, yadıma gəlir o raket düşəndə. Biz sağıq. Bizim şəhidimiz də sağdır. Bütün Qarabağ bizimdir onsuz da, Azərbaycanındır Qarabağ. Bax, evim dağılıb, evim də, canım da, qurban olsun Azərbaycan əskərlərinə. Evim də dağılsa, ev yoxdur. Cəbhədəki o vuruşan əskərlərimiz sağ olsun. Bizi belə şeylərlə qorxuzmaq, Azərbaycan xalqını qorxuzmaq mümkündür.